Dedim bir Məhəmməd və Tural haqqında olanlara mən də öz fikrimi bildirim. Bilirsiniz, dünənləri Tural Sadıqlı, Azad sözün rəhbəri bilə Madinin Azərbaycan, Məhəmməd Mirzəli kanallarını bağladılar. Sözün düzü birinci Tural bağlayanda videonu mənə göndərdilər. Baxdım, üstündən biraz keçdi, Məhəmməd bağladı, ona da baxdım. Deməli, burada maddiyat və burada siz hakim yönlü insanların, hakim yönlü, məsələn, Rauf Oğraşınoğlu baldızını qayıran, onun qəhbəsi var, Sevinç Zırıq qızı. Mən bayaq maşında gələ-gələ qulaq astım. Artıq Sevinç qızı onlara fahişə deyir. Mənə deyə bilmirlər. Deyir, fahişələr bağladılar, getdilər. Sevinç Zırıq qızı baxır verilişlərimə. Buradan da Sevinç qızını salamlayıram. Sevinç, aşkım, sənə o adı mən vermişəm, Sevinç Zırıq qızını mən vermişəm sənə. Bəli, Sevinç, sənə mən demişəm, get bədəlimi Əliyevlərin, Paşayevlərin otelində sat. Onların nə dəxli var ki? Mən buradayam, aşkım. Aşkım, mən buradayam. Mən prosta lənətlənmişəm də gedə bilmirəm. Sevinç Zırıq qızı şeyliyim. Deyir, qızlarından danışırlar. Sonra deyir ki, mən deyir, kompüter biraz gülək sonra keçərik. Sevinç sonra deyir ki, mən kompüterdə deyir, baxıram deyir, Avropada fahişəxanalar var. Oturub fahişəxanalara baxır Avropadan Sevinç. Özü deyir, girin baxın, kəsməmişdən girin baxın. Deyir, mən araşdırıram deyir. Avropada deyir, fahişəxanalar var. Sonra deyir, Petxular üçün yer var. Davay da Petxular üçün yer olana Rauf'u göndər. O bizi fahişəxanalara da özün get. Deməli, hamısının nöqtəsinə vergülünə kimi izləyir. Aşkım mənim. Deyir ki, mənə deyirlər ki, get bədənimi sat otellərdə. Bəli, mən o sözün üstündə də dururam. Əvvəl Ramiz Mehdiyev, and ola Allaha deyirəm, and ola Allaha deyirəm. Allaha inanmayan kafirdir. And ola Allaha, Rauf Oğraşınoğlu birbaşa Ramiz Mehdiyevin projesidir. Onu bax, ştativ də belə ucuz olanda, o deyirlər maliyyə. Maliyyə biraz lazımdır. Bax, məsələn, ştativi göstərim sizə, bax. 4 avroya almışım da, 4 franka, bax. Ağırı, telefon biraz ağır olan kimi ama. Yəni, canlı yayım eləmək üçün 4 avroya budur. Tural bəy. Tural və Məhəmməd bəy. Bax, 4 avroya budur. Maddi dəstək. Görürsünüz, hakimiyyətin dilinə söz verirsiniz. Bax, 4 avroya budur, 4. 13 avro aylıq internetimdir, təzə nömrə almışam, heç onu da bilmirəm ki, trollar zəng eləyib efiri vurmasınlar. Bu günləri Rauf Oğraşınoğlu baldızını qayıran, o aparıcısı var, Sevinç Zırıq qızı, hansı ki, deyir ki, mənə deyirlər, gedin otellərə. Onlar babat pul tuturlar. Bax, maliyyə lazımdır, təbii cavan uşaqlardır, bax, görürsünüz, qəşək dincəlirdilər bərabər, nə bilim, hansısa adalara gedirdilər, gəmidə gəzirdilər, baseyndə üzürdülər. Yəni, bu narkotik kimi şeydir də, bu yaxşı həyata alışdın, o yaxşı həyatdan dayanmaq biraz çətindir. Mən şükürlər olsun Allaha dayandım. Mən dayandım, necə deyərlər, mən stoykamı saxladım. Mənim yaxşı pulum olub, özüm qazanmışam, oğurluq eləməmişəm. Mənə atdılar, düşdüm quyunun dibinə, deməli, qab yudum, zibil təmizlədim, it poxu yığdım, qar təmizlədim. Aydındır, quyunun dibində oldum, amma
mən yəni özümə sponsor axtarmadım. Mən cəmi bir dəfə səslənmişəm pula, bir dəfə. Onda pox yedimə düşmüşəm. Onu da həmişə deyirəm. Bir dəfə səslənmişəm, onda pox yedimə düşdüm, dedim ala. Nə bilim, qutardı da bir dəfə. Həvəsdir. Onu da mən özüm də dedim, Qabil də bir neçə dəfə efirində dedi. Çünki pula çox ehtiyacım vardı. Dedim ki, maşın almaq istəyirəm. O da maşın almaq üçün ha belə. Gördüm, yox, xəbər çıxmadı. Getdim 1000 avroya, 1000 franka bir dənə maşın aldım. Nə var ki, üzüyümün qaşı düşmədi ki. İndi bir sürürəm də 15 minlik Audi sürürəm. 1000'lik aldım, səbr elədim, işlərimi quzuzumu qoşdum. İndi şükür Allah'a işləyirəm. 15 minlik maşın sürürəm. Amma yəni yenə deyirəm, bax bir telefonum buradadır. 14 euro verirəm. Bir telefonum buradadır. Bax internetə baxın, 5G göstərir. Bax 5G. Bax. Nə göstərir? 5G. Bu da 5G göstərir. Yəni bağlayırlar atlarını Ramiz Mehdiyevlə. Ramizin arvadının, qızının dilinin üstünə çiliyim. Məni də bağladılar, Qabili də bağladılar. Bunları da indi bağlayırlar. İndi sosial şəbəkələrdə bu hakimiyyət o qədər bizdən, Azərbaycan xalqından pul oğruyur ki, öz təbliğatını aparacaq. Və başlayıblar da. Və başlayıblar da ki, Ramiz Mehdiyev məsələsi olan kimi bir ay keçmədi, pulları kəsildi. Artıq pul istəyirlər falan filan. Məhəmməd də bir gözəl video çəkib adam başının üstündə Allah var. Deyib ki, onu deyib sübut eləməyənin arvadının qızının dilinin üstünə çiliyim. Mən də razıyam o sözdə. Mən də bazı oğlan Eşat da razıdır. Bəli, fakt varsa ortaya qoyub. Deyin ki, bu fakt var. Biz də çıxaq bazlıq eləyək də onlarla, məsəl üçün. Amma yoxdursa, amma fakt odur ki, bu günlər Azərbaycanda baldızının ayıran Rauf Arifoğlu şəxsən Ramiz Mehdiyevin projesi olub. Ramiz Mehdiyev baxıb da bu işlərə. Arvadı Qəhbə Minşahin Ramiz Mehdiyevin projesidir. Qafqazinfo Batısı Maşennikli üstündə tutulan Elbrus birbaşa DTX-nın projesidir. Aynen də. Saqqalına soxduğum Zar Götoğlu, hansı ki qəhbələri çıxardır kanalına. Zar Götoğlu birbaşa prezident aparatının projesidir və dövlət deyib, dövlət adından, dövlətdən almaq olar. Yəni korrupsioner, rüşvətxor, xalqa zülm eləyən, saxta yolla prezident seçilmiş İlham Əliyevdən almaq olar. Dövlət içində özünə dövlət quran kommersant Əli Nağıyevdən almaq olar. Grant almaq olmaz, kimdənsə pul almaq olur. Onda olsa vətən xaini. Amma İlham Əliyev 10 milyon xalqın ağzına verir, qoyun yerinə qoyur, neftini, qazını, sokarını oğruyur, çıxardır oradan da özləri də etiraf ediblər. O qədər davadit eləmişəm ki, davadit. O Turol Abbaslısıdır, Sevinç Zırıqqızıdır, özləri deyir. Bəli, biz dövlətdən maliyyələşməliyik də, kimdən maliyyələşməliyik? Ay səni, guys, Sevinç. Sənə adı mən qoymuşam. Sən o hünər göstərmisən. Sənə get İlham Əliyevin Paşayevlərin otelində qəhbəli elə sözünü mən demişim. Qoy bir dənə qoyum. Obyekti bağlatdırmışam, ona görə belə rahat danışıram. 2-ci mərtəbə mənlikdir. Aşağıda biraz səs-küy idi. Qıza dedim ki, onlar bir dənə canlı yayım eləyəcəm. Çıxım yuxarı, dedi, Allah buyur. Gəldim, dedim, kofe neçəyədir? Qayıtdı ki, 5 frank. Çıxartdı, qaqanız 10 frank verdi ki, çox soğuk, 5 də çayı boy. Necədir? Niyə? Kabineti bağlatdırmışam. İstəyirsən, bazarı bağlatdırım sənin üçün. Belə də ki, and olsun Allaha. İndi Məhəmməd Tural Demir 3000-5000. Mən 3000-5000 verməyə hazıram, amma hər ay yox da bir dəfə. 3 günlük. Bax, 3 günlük and ola Allaha deyirəm. 3 günlük Rauf Oğraşınoğlu arvadını, qızını, ya Sevinç Zırıqqızı, ya nə bilim Mirşahinin Qəhbə arvadı, qızı, Cavid Qurbanovun arvadı qızı, İbrahim Nehrəmlinin arvadı qızı, Kamran Əliyevin arvadı qızı 3 günlük mənim yanıma qonaq gəlsələr, mən onları qaldırsam Alp dağlarına, orada ağ dərisinin üstündə 3 gün, 3 gecə işlətsəm, and olsun Allaha 3000-5000 verirəm. Bax, and ola Allaha deyirəm.
Yəni varımdır verirəm də. 3005 İndi ay qəhbə Sevinç qızı o paylaşırsan ki, izlədim blogerlər 3000-5000 və mən də sənə təklif edirəm. Sevinç qızı. And olsun Allaha 3000-5000 frank özdə Azərbaycan manatı ilə 10.000 edir. Mən sənə 3 günümə verməyinə razıyam. Düzdür, götü oxşayırsan, amma yenə də o içimdə olan enerjini çıxartmalıyam. Mən lənətlənmişəm. Mən lənətlənmişəm, gedə bilmirəm. Söz vermişəm. Bilirsiniz, kişi sözüdür, adamın ağzından söz çıxır. Mən Azərbaycanda şəxsən arvadı qızı Qəhbi İbrahim Nehrəmlinin gözünün içinə baxdım. Dedim, bu həyatda səndən haqqımı aldım. Almasam, ahirətdə iki əlim sənə yaxanda olur. Söz vermişəm də, qardaş. Yəni, qardaş yaxşılara deyirəm, ha. Anam, bacım yaxşılara deyirəm. Yəni, bilirəm, mənim daimi izlədiklərimin çoxsu peysərləşi bu. TTX işçiləri, arvadı qəhbələr, Sevinç belə elli. Deyir, çoxsunun arvadından danışılır. Arvadından danışacaq da. Baba Rızayevin arvadı qəhbədir. Rauf onu şantaj edib 200.000 pul alıb. Sən bilirsən ki, Sevinç, orada Azər Ayxanla Rauf niyə dava salıblar? Göz haqqımızı halal edin. Gəlin sevində olar. Görə qəhbə nədir? Deyir, mənə deyirlər ki, get bədənimi sat deyir. Sevinir. Getdilər. Ədliyə naziri, keçmiş ədliyə naziri. Bunun da arvadı qəhbədir. Çıxıb kanaldadır. Və Zelenskiyə qırmızı kart göstərir ki, razılaşmasan. Bu da 1 milyon pul alır. Dövlət deyib İlham Əliyevdən alırlar. Aydındır? Bu verilişidir, yox. Bu veriliş deyil. Deyəmlər, qəhbə. Aşkımdır mənim. Sevincə göndərin ki, Sevinç, səni sevirəm. Yaxşı yük qaldırma qabiliyyətim var. Gültəkindən danışır. Gedin özünüzü satın. Əmin ola bilərsiniz. Kimsə alacaq da sizə hansısa formada. Fahişəliklə məşğul olun. Heç bir problem yoxdur. Kişi fahişəliklə məşğul olun. Necə ki, onsuz da indi həmin o kişi fahişəliklə məşğul olursunuz. O kişi fahişəliklə məşğul olun. Yıdılaq eləmişəm. Başı gedmiş. Kişi fahişəliyi. Bədəlimizi satın. Dövlət kanalıdır bu. Ayıp da, yekə cırıqsan. Baş gedmiş. Baxaq görə nədir? Qədər heç kəsi bu efirdə siz Allah şahidsiniz, dəyərli izləyicilər. Mən təhqir eləməmişəm və eləməyəcəm də. Görməmisiniz. Amma mənim də bəzən səbir kasam dolacaq və daşacaq və mən də sizə və bu təhqir eləyənlərə orada it kimi hürənlər var xaricdə. Bax, onlara mən də onların səviyyəsində cavab verməyə məcbur olacağım. Dünən baxıram, bəziləri deyirlər ki, ay biz bağlayırıq kanalımızı, 5.000 euroya ehtiyacımız var, 10.000 euroya ehtiyacımız var. Niyə? Gidin bədəninizi satın da. Buradaki azad jurnalistlərə, buradaki namusunla, qələminlə işləyən jurnalistlərə utanmadan siz deyirdinizsə, o fotonu yığışdırmalarla bağlı danışmıram. Deyirdinizsə ona buna ki, gedin bədəninizi satın, nə bilim, gedin otellərə filan, orada bədəninizi satın, jurnalistika ilə məşğul olmaq yerine. Mən də özümü sizə tuturam, deyirəm ki, kanalınızı niyə bağlayırsınız ki? Gedin özünüzü satın da Avropada, nə problemdir ki? Avropada məsələn qırmızı fanarlar küçəsi var, Avropada sizin layiq olduğunuz yerlər var. Gedin özünüzü satın. Əmin ola bilərsiniz ki, kimsə alacaq da sizə hansısa formada fahişəliklə məşğul olun. Heç bir problem yoxdur. Kişi fahişəliklə məşğul olun. Necə ki, onsuz da indi həmin o kişi fahişəliklə məşğul olursunuz. O kişi fahişəliklə məşğul olun və kanalınızı mı, özünüzü mü, nəyinizi də yaşatmağa davam eləyin. Orada timsah gözyaşları tökmək lazım deyil. Onsuz sizin bugünə qədər gördüyünüz işin böyük mənada adı fahişəlikdən başqa bir şey deyil. Tam bu şəkildə fahişəlikdir. Ağzınız kanalizasiya lukundan heç bir şeylə fərqlənmir. Ya ağzınız açılır, ya kanalizasiyanın luku açılır. Heç bir fərqi yoxdur. Dilinizə vurub ağzınıza gələni deyirsiniz. Nə insanların ləyaqəti, heç bir faktınız da yoxdur. Ha ki, deyəsiniz ki, mənim haqqımda Sevinç Telman qızı nəsə deyib. O belə yoxdur. Mən sizi heç adam yerinə qoymuram. Yəni yoldan keçən itlə, o mən xaricdəki blogerləri deyirəm, açıq-açıq deyirəm, artıq canım boğazımdadır. Xaricdəki blogerlər sizin dediyiniz sözlə, sizin orada danışmağınızda itin hürməyi birdir. Küçə itləri olur, sahibsiz küçə itləri. Onların hürməyi birdir.
Mənim üçün elədir. Mən fikir də vermirəm. Amma artıq bəzən həddinizi aşırsınız. Birdən-birə hamınız hərəkətlənmişsiniz. Sevinç. Nə olub bala? Pulunuz hardan gəldi sizə? Birdən-birə nə oldu? Mən sizin hədəfinizə gəldim. Nə oldu? Ağanızla bağlı, pul verəninizlə bağlı mən nəsə tənqidi bir şey dedim. Ağrıtdı sizi. Pulunuzu kəsdilər. Nə oldu? Pulunuz kəsilib, indi kanalınızı dayandırırsınız. Ləyaqətsiz yığının. Nə oldu? Cəmaatın ailəsinin, uşağının, həyat yoldaşının fotolarını qoyub ağzınıza gələni yazırsınız, utanmadan, qızarmadan. Yox, elə ancaq söyən dil sizdədir, ancaq təhqir eləyən dil sizdədir. Söymək nə vaxtdan belə yüksək keyfiyyət sayılır, nə vaxtdan bir qabiliyyət sayılır, istedad sayılır. Gedək küçəyə, gəzək, monitorinq aparaq, 10 nəfərdən 9-u sizdən də 5 qat artıq gözəl söyüş söyərlər. Tərbiyəsiz yığını, küçə qədələri. Utanmadan, qızarmadan, ağalarından aldıqları pul, yalları biraz kəsilib deyə ağızlarına gələni danışırlar. Mən ona görə deyirəm, demirsiniz indi götür onun fotosunu. Onun sifətini belə görmək istəmirəm. Və utanmadan deyirsiniz ki, gedin filan şeyini. Mən də eyni şeyi sizə bir daha söyləyirəm. Gedin Avropada, uçsuz bucaqsız Avropadır. Və o fəaliyyətlər də legaldır, çox rahat şəkildə. Qırmızı Xanarlar küçəsi var, geylər çox xüsusi bir yerlər var. Eyni zamanda belə kişilərin fahişəliklə məşğul olduğu oteli baxın da mən açıram internetdə, siz də açıb baxa bilərsiniz. Fikirləşin bunlar harda işləyə bilər? Dərhal görürəm ki, məsələn elə fahişəxanalar var, kişilərin işlədiyi. Gedib işləyib bədəninizi sata bilərsiniz. Daha şərəfli bir işlə məşğul olacaqsınız. Daha ləyaqətli bir işlə məşğul olacaq. Ən adı bəlli olacaq da işinizin ki, neynədiz? Bədəninizi satdınız, hansısa bir kiməsə. Onun müqabilində filan qədər pul aldı. Çünki indi gördüyünüz işlə onun arasında fərq olmayacaq. Ona görə də nə edirsiniz? Bundan sonra öz işinizlə məşğul olursunuz. Dilinizi qatlayırsınız, qoyursunuz qarnınıza. Ona da ağız atmırsınız. Sizin burada, oradan ağzınızı dağıda dediklərinizi biz burada sivil bir şəkildə tənqidlə söyləyirik. Sizlə bizim aramızda bircə dənə fərq var. Siz söyürsünüz, biz isə normal tənqid söyləyirik. Başa düşdünüz? Siz şər böhtanı oradan buradan, ay filan kəsin arvadı belə elədi, fəsməkənin nəbrim əmisi belə elədi. Kim ağzınıza gələn danışdığınız halda biz faktla danışırıq. Bizim tənqidlərimiz daha normaldır. Amma siz tərbiyəsiz küçə qədələri olduğunuza görə ən qısa zamanda elə məhvədə məhkumsunuz. Ən qısa zamanda deyirəm, başqa bir şey də söyləmək istəmirəm. Ona görə də bu istiqamətdə yalancı, belə deyək də, yaltaq, eyni zamanda şərçi, böhtancı, söyüşçü adamlara, baxanlara jurnalist hesab edənlər də elə onların tayıdırlar, başqa bir şey demək istəmirəm sabah. Çünki dünən baxdım onların yenə ağızlarını Allah yoluna qoymuşlar. Baxıb yenə, dünən yenə baxıb mənim. Ağızlarını qoymuşlar, nə bilim, özlərinə layiq olan bir yola danışırdılar və bunun da cavabı başqa formada olmamalıydı. Mən dəyərli izləyicilər, son dəqiqə xəbərləri ilə TV Musavat Səhər xəbərdə sizin görüşünüzə gəldi. Çalışdıq ki, dünyada, ölkəmizdə baş verənlərlə bağlı sizi... Bax. Aşkım, canım gözüm, sənin qəhbəliyivə görə sənə adı mən vermişəm. Mən qoymuşam. Sənə Sevinç Zırıq qızı adını mən qoymuşam. Burada Priçom Tural, Priçom Məhəmməd. Sən mənim aşkımsan. Səni mən istəyirəm qaldırım qoyum ürəyimin üstünə, arada deyirdim ki, Sevinç yaxşıdır, Ləman yaxşıdır, bunlar məcburdular. Amma görürəm ki, pirideli keçirsiniz. Yavını qəhbəli edirsiniz də, aydındır. Ona görə də sizə mən məsləhət görmüşəm, Sevinç xanım. Siz Paşayevlərin, çox hörmətli Paşayevlərin otellərində qəhbəli eləsəz, bəli, daha yaxşı. Yəni, görürsünüz, özü eşidib. Deyir ki, mənə deyirlər ki, get bədənivi sat, fahişəli elə. Bəli, yenə deyirəm. Və altını çizər edirəm, mən pul istəmirəm. And olsun Allaha deyirəm. Sən, Sevinç Zırıq qızı, gəl İsveçrəyə, mənim yanıma. 3 gün mən eşada qulluq elə, aparım sənə Alp dağlarına, otel pulu da məndən. Qəşəng orada bir ağay dərisinin üstündə 3 gün səni işlədim, qəşəng. Sənə 3000-5000 arası frank verməsəm şərəfsizəm. Yaxşı, belə blogerlər də var. Aydındır. Mən dövlət büdcəsindən maliyyələşmirəm. Ay, belə, nə qədər. Nədə, qəşəngləşmişəm, Sevinç, aşkım. Sevinç.
Deməli, bəndəniz gəldi, bax, obyekti yenə deyirəm, bağlatdırmışam. 4 bir dəfəlik alırsan gedir. Endirimdəydi 2 dənə almışam. Ştatifi qoyduq qırağa. Yəni, studiya, bu bir sən biraz nağıldır da, studiya profesional. Profesional getmir, nə qaşa itəliyirəm. Mənim studiyam var, görün nə tər itəliyirəmsə, səsi prezident aparatından çıxır. Deməli, şey danışır, nədir o, Zar Götoğlu danışır, Siyavuş Novruzov danışır, sonra Zahid Oruz Beyin rəhbəri danışır, Sevinç Zırıq qızı baxır ki, mənə deyirlər ki, get bədənimi sat. Özləri gedib bədənlərini satsın. Deyir, girib internetdə araşdırıram, deyir, geylər, qəhbələr harada dayanır. And ola Allaha, mən hələ o səhifələrə girməmişəm, amma Sevinç Zırıq qızı girib araşdırıb, girib baxır. Yəni, görürsünüz, yəni o biraz real dövrdə. Hə, yox, sən sosial məsələmdə mənə sosial deyirdi, ged işlə, məcbur işləməliyəm. Yox, işləmirsən, dövlət sənə elə pul verir ki, mən hər zaman demişəm də, dövlət verdiyi pulla sən komforta girə bilmirsən. Komfort da nə deyir bizim üçün komfort? Ev interneti, sigaret pulu, nə bilim, belə yüngülvari şeylər. Burada sigaret bahadır məsələn, bir paçka sigareti 9.40 alırsan. 9.40 alanda bir ay ömranda eləyir nə qədər? 300 frank. 300 frank. Ev interneti 100 frank, cırt pürt 400-500 çıxanda maaş da gələndə uca olur. Amma bu İsveçrə dövləti sənə pul verir ki, sigaret çəkmə, evində Netflix'in olmasın, necə ki məndə var, internet çəkdirmə, yəni elə belə də, yəni yemək pulun olsun, uşaqların ailə özünə görə, yemək pulun olsun, həkimin pulsuzdur. Əgər siyasi mühacirsən, siyasi olmayanlara həmən deyirlər ki, işləyib özünü saxlamalısan. İndi mən də şükür Allah işləyirəm, amma 3000, 5000 da maqa olmadı ki, Aytural, 3000, 5000 daha çoxdur da, o qədər də yox. 1000-lə xoşbəxt olan adamlarıq da bizdə, bunu gəlin gizlədin. Yəni o bir də şey məsələsi, Məhəmməd çox gözəl danışıb. Amma profesional studiya, yenə deyirəm, iPhone 15-14 euroluq internet, limitsiz, itələ geçsin. Bir də 4 avroya ştativ. Olur profesional. Bax, bundan gözəl profesional studiyolar. Obyekti bağlatdırmışam, bax. İndi çıxacam buradan, yerimi də deyirəm, ha. Laufenburg deyilən bir ərazidəyəm. İndi çıxıram Sokarın yanına, maşını qabaqda saxlamışam. Girirəm Sokara, saat 12'ye kimi vaxtım var. Niyə? 12, biraz işim tez qutardı deyən, səhər yeməyim, bir də gün orta getdi axşam tərəfinə. İndi buradan çıxıram, gedirəm Sokara, gəzir. Elə itələmək olur ki, səsi, məsələn, Yeni Musavatdan, Rauf Oğraşoğlu'nun kanalından, elə itələmək olur ki, 15 avro, limitsiz internet. Elə itəliyirsən ki, səsi çıxır Milli Məclisdən, DTX-dan. Məsələn, mən 3 gündür diaspora sədri Fuad Muradovu tuta bilmirəm, qəhbənin balası. İndi də yerimi deyirəm, Laufenburg, Almanya ilə sərhəddəyəm. Laufenburgdayam, gəlməyənin anası arvadı qəhbədir. Gəlin qəhbənin balaları. Laufenburg, Sokar olanayımı gedirəm Laufenburgda Sokara. Sokardan düşürəm dar küçələrlə, ayaqla gedirəm sərhəddə. Sonra ayaqla qayıdıram geriyə. Götübüt çatır gəlin. Gəlməyənin anası arvadı qəhbədir. Turalla Məhəmməd bir şey koz veribdi bunlara. Düşüb dilini qəhbələrin dillərinə pul istəyir. Mən pul istəmirəm, mən hər zaman demişəm. Mən heç kimdən pul istəmirəm. Aydındır, mənə sponsor lazımdır. Mənə pul da lazımdır. Bizi də heç kim məcbur eləmir ki, çıxın, danışın. Bugün də Turala da, Məhəmmədə də heç kim heç nə deyə bilməz. Aydındır. Çünki mən də deyirəm ki, bu xalqa görə danışmağına dəymir. Niyə ki, real söhbətdir. Qədir qiymət vermirlər. Zamanında dəstək olmalıdırlar. Olmurlar. Aydındır. Bu qədər Tural, bu qədər Məhəmməd problemli insanların problemini həll edib. Qazilərin, şəhid ailələrin, evləri dağılanların, aydındır. Nə qədər rayonların, bölgələrin problemlərini işıqlandırıblar. Həmən
Ramiz Mehdiyevə bağladılar. İndiyənə kimi görülən əmək oldu 0. Ona görə də bu xalqıma, millətə görə dəymir. Mən onları qınamıram. Mən sadəcə lənətlənmişəm, gedə bilmirəm. Çünki mənim, məsələn, Sevinç Cırıq-Qızıq kimi baxıcım var. Mənim, məsələn, baldızını qayıran Rauf Arifoğlu, arvadı qəhbə, paşa evlərə gəlin köçmüş erməni südü əmən Cavid Qurbanov, aydındır. Məni qəbul edib haqlı saymış 2 dəfə. Arvadını Əli Nağıyevin yatağından çıxarda bilməyən baş prokuror Kamran Əliyev, 2 dənə qəhbə qızı, keçmiş prokurorun mavini Rüstəm Yusubov, arvadı və 3 dənə qəhbə qızı, milyarder, keçmiş baş prokuror Zakir Qaralov, məni lənətləyiblər. Məndən əl çəkmirlər. Mən nə deyirəm? Deyirəm ki, mənə bircə dəqiqəlik video göndərin. Mən, onlar deyirəm, maliyyə verin, gedəcəyik, 3000, 5000. Bəlkə də indi kimsə də verdi, qayıtdılar. Bəlkə də bu bir oyundur. Yəni özləri bilər, mən babalı yanmaram, heç kimə latifçat ola bilmərəm. Görə gəlmişəm. Amma onu bilirəm ki, mənə bir dəqiqəlik video göndərsələr, mən nə pul istəyirəm, nə bir şey. 500.000 pulun halallığını sizə verirəm. And olsun Allaha. Baxın ha, köz kimi pul atıblar da 500.000. Alın o arvadı qızı qəhbə İbrahim Nehrəmlidən, keçirdin o qəhbə gorunu itələdiyim Heydər Əliyev fonduna. Qəhbə mehribana bağışlayıram. 500.000-i. Niyə şükür Allah, reisimə düşmüşəm, gedirəm. Hələ bir 4-5 aydan sonra belə vapşi dəf kimi olacaq. Azərbaycanda prezident İlham Əliyevin aldığı pulu mənim oğlum burada alacaq. 4500-5000 avro, 10.000 manat Azərbaycan pulu ilə. 19 olub 20-də artıq məktəbi bitirir. Həm məktəb, həm oxumaq. 4500-5000 alandan sonra balaca da gedir, başlayıb ortancıl da başlayıb oxumağa. Balaca da artıq başlayır, həm oxuyub, həm işləyəcək. Mənim nə çətinliyim qaldı ki? Aydındır, mənim heç bir sıxıntı. Özüm də işləyirəm, şükür Allaha. 3000, 5000 hər ay demirəm. Hansı birinizin arvadınız, bax, ünvanını deyirəm, yenə deyirəm. Əli Nağıyev, arvadın gəlinlərim. Rüstəm Yusubov, arvadın 3 dənə qəhbə qızım. Zakir Qaralov Dusyonlu, arvadın gəlinlərim. Sonra İbrahim Nehrəmli, arvadın gəlinlərin, qızların. Sonra Bəylər Əyyubov, arvadın gəlinlərin, qızların. Vilayət Eyvadov, arvadın, qızın, gəlinlərin, bacın. Kamran Əliyev, arvadın, qızların. Sonra İlham Əliyevə gələkdə. İlham Əliyev, arvadın ya da qızın, qızların. Böyle səndən də başlayaq. Göndər İlham Əliyev, arvadımı, qızlarımı. 3000, 5000 verməsəm uğraşam. Bunlarla danışın. 3 günlük göndərin yanıma. Prezidentdən tutmuş Rauf Oğraşoğlu'na kimi. Sevinç Cırıq-Qızını da qayıraram, valla. Neyini məcburam. 3000, 5000, 3 günə. Mən verirəm. 1 aya yox ha, 3 günə. Qaldırıram Alp dağlarına. Ağ ayların üstünə 3 gün 3 gecə işlədirəm. 3000, 5000 verirəm. Bunu da paylaşmayan qəhbənin balasıdır. Sevinç Cırıq-Qızı. Denən ki, mənə ad qoyub, Eşat ki, get bənəni otellərdə sat, qəhbəli elə, fahişəli elə. Denən Eşat indi yenə də qızışıb çıxıb ortalığa ki, 3000, 5000 verir 3 günümə. Hardan alır Eşat? Aydındır. Çıx danış qəhbə qızı, qəhbə. Çıx danış cırıq. Avropada otellərlə bədənlərini satsınlar. Ramiz pul verir. Qəhbə Ramiz pul verir, çıxardı ortalığa bir dokument qoy. Dokument. Denən ki, dokument. Necə ki o Hacıbəylidir, nədir? Gültəkin Hacıbəylinin videosunu çıxartmışsınız. Ramiz Mehdiyevə ürək sözlərini deyir. 10 il, 15 il, həm 20 il bundan qabaq. Öyle bir dənə dokument qoyun ortalığa, deyək ki, hə qoydu. Yoxsa ki, nə falı var, nə yumurta, elə piliyisiz gedir. İlham Əliyevdən, Bəylər Əyyubovdan, Əli Nağıyevdən pulunuzu alırsınız. Bax, siz pul alırsınız. Bax, Cırıq, Sevinç Cırıq-Qızı, sən pul alırsan. Operatorlarımız alır. Binamız var, ofis binamız var. Rauf ilinə 1 milyon alır paket. Hələ
arvadı qəhbə Baba Rzayev kimlərini şantaj eləyir, 200.000 bir alır, nə bilim 6 sot torpaq bir alır. Yəni da Qazaxdır, Gəncədir, Akstafadır, Toz bölgəsindən qoylardan Raufun arvadına qoyum. O bölgələrdən icra başçılarından aylıq paket alır. Çünki orada problemli insanların problemini dilə gətirmir. Misal, Qazaxlı Mirzəfərin yoldaşı çıxır mənim efirimdə ağlayır ki, 5 uşaqla acından ölürəm. Ay qəhbə, niyə vermirsiniz bölgələrdə olan problemləri? Çünki İlham Əliyevin uğurlu siyasətinə kölgə salarsınız. Pul alırsınız axı. Mən də indiyənə kimi heç kimi minnətli çörəyin yeməmişəm. Yemərəm də. Çünki mən kişiyəm. Mən sabahları haqqım bərp olunsa, ya bir dəqiqəlik video, ya mənə dəymiş zərər İbrahim Nehrəmlidən alınıb mənə verilsə, necə ki Cavid Qurbanov arvadı qəhbə gəlib mənə 150.000 pul təklif elədi, erməni südə əmən. Adamı gəldi, mənə Strasburgda 150.000 kanala, bəlkə də kanala təklif eləyiblər kiməsə nəsə. Bilirsən, hər şey ola bilər. Bəlkə Cavid Qurbanov barmağı var burada. Bilirsən, insan çiğ sudan olur. Çox da ki, mən. Hər cür bir variant ola bilər. Yəni, belə də ki, əgər almayıb gediblərsə, loxdular. Bax. Almayıb o boyda böyük kanalları bağlayıb gediblərsə də loxdular. Niyə hər bir məmurun milyardı var? İllərdir ortalıqda əziyyət çəkib. Məsələn, mən Məhəmmədlə də, Tural'la da İlham Əliyevin qarşısına çıxmışam Bruseldə. İlham Əliyevi rəzil eləmişik. Kim eləyib bunu? Onlar yaddan çıxır. Nə qədər insanlara yardım olunub, problemləri, bölgələrin problemlərini paylaşıblar. Onlar yaddan çıxır. Ona görə də, yəni, dəymir də, qardaş. Belə də ki, almayıb gediblərsə, loxdular. Alıp gedib manevr eləyirlərsə bomba diviziyonidir. Amma mən alsam elə eləməyəcəm. Mən alsam məsələn bir dəqiqəlik videonu asacağam. İbrahim Nehrəmli dizlərini yerə atıb yalvarır ki, pox yumuşam, qələt eləmişəm. Onda biləcəksiniz ki, Elşad öz dediyini elədi, çıxdı, getdi. Məsələn, və yaxud da ki, mənə dəymiş zərəli İbrahim Nehrəmlidən və bacanağı Emin Tağıyevdən, Küçülü İskəndarovdan alacaqlar onlardan. Yenə də gəlib çatacaq mənə. İstəyərlər çıxıb deyərəm ki, Allah prezidentin canını sağ eləsin. Bir dənə video çəkdim. Sevinç Zırığın qızı həmən mənim videomu qoyub deyir ki, Qabil yoxdur. Qabil də bizdə gün olmadı da. Səhərsi gün bütün kanallar qaçdı, öldürdü, kəsdi. Yəni izləyirlər. Burada İsveçrə dövlətinə mənə bu qallığında məktub göndərib. Qəhbə arvadı Qəhbə Kamran Əliyev. Onu tərcümə elətdirmək, bura göndərmək. Yazır ki, Paşayevlərdən bir qəhbə cırıq alıb şeyinlə qabağa gedən başlıqlı videonun 2-ci saat 38-ci dəqiqənin 52-ci saniyəsində bunu deyib. Hamısını izləyirlər. Görürsünüz, Sevinç Zırıq qızı məsələn özü izləyir, deyir ki, mənə deyirlər, get bədənimi sat oteldə. İzləyir. Buradan da Sevincə aşkımdır mənim göndərim. Sevinç, gəl Raufdan icazə al. 3 gün, 3 gecəlik gəl bura şeyə. Nədir o? 3 gün, 3 gecəlik eyzam ol bura. Hələ istəsən səni o deyir, səni internetdən baxmısan, qəhbələrin zadın yeri. Səni ora apara bilərəm. Adresini götür. O deyir səni yer var, qəhbəxana baxırsan. O qəhbəxananın da adresini götür, səni aparım ora. Orada da biraz işlə. Sonra da siyasi muhacir olarsın. Dala qayıtmarsan, qəhbəxanada işləyərsən. İnternetdən araşdırmısan. Fanarlar deyirsən, internetdən də araşdırmışam. Aparım, işlədi orada. Araşdırmaların da var maşallah, baxırsan. Kişilərin şeyinə baxırsan, saytına da. Ey sən üçün. Sənə adı mən qoymuşam, özdə xahiş edirəm, mənim əməyimi başqalarının adına çıxartma. Deyirsən ki, mənə deyirlər, get bədəlini sat. İndi özləri kanal bağlayır. Onlar sənə deməyibdir. Mən sənə demişəm ki, get qəhbəli yerə. Çünki sən Rauf kimi baldızını qayıran, arvadı qızı qəhbənin yanındasan. Aydındır, mən demişəm, mən aşkım, mən. Necədir, saqqalımı qırxmışam, belə yaxşıdır. Sevinç. Var, hər bir Sevinç Zırıq qızı yenə deyirəm,
Raufun Qəhbə arvadı qızı, fərq eləmir də. Hacı İbrahimin, Alkaşın arvadı qızı, David Qurbanovun anası arvadı qızı, anası gəlsə verəcəm Zəki dayıya. Yəni, kimin anası arvadı qızı gəlsə, 3000 baxır da, indi babat şey olsa 5 də verə bilər. Məsələn, Sevincə o 3000, 5000 söhbətində ancaq 3000 verə bilərəm. Yəni 3000-dən yuxarı da o israf olar. Özü 3 gecəsinə. Amma qalanları indi baxır, babat şey olsa məsələn, baxırsan da indi babat şeydir. Cəhənnəm 5000 də verərəm 3 gününə. Aylığına yox ha, 3 gününə. Qaldıracam qəşə havalar da soyubdur Alp dağlarına. Ağ Aydərüsün üstündə işlədəcəm. Özə garanti verirəm ha. Bax Sevinç, garanti verirəm. Bilirəm ki, sən düzünü danışarsan onu. Səni nətəri qayıracamsa 3 gün 3 gecə Mohsun əyləcək. Gedəndən sonra pulsuz özün gələcəksən yanıma ki, mənə bir İsveçriyə eyzam eləyin gedim ya. Nə olub bütün tez-tez İsveçriyə gedirsən? Yox, gedim bir oradan sokarlardan video çəkmək istəyirəm. Necə ki Elşad çəkir. Baxın, yaxınlaşıram sokarlara. Belə şeylərdən danışmırlar. İsveçrədə 200 sokar var. İnsanlar orada insan kimi yaşayır. Aydındır. Başlayıblar ki, Ramizin adamları bax, sokar. Görürsünüz? Sokar bizi dünyaya tanıdır. Bax. Hər kənddə, hər qəsəbədə. Belə də burada gözləyirəm ha. Birdən mənə zəng gələr ki, orada ol gəlirik. Ya diaspora sədri Fuad Muradov, ya səfirlik, ya DTX işçisi. DTX işçisi belə deyəndə yox ha, Əlin Ağıyev, özü. Mən DTX-nın işçisiyəm, gəl görüşək, xuy. Geri zəkalı deyirəm ki, bunlardan danışmaq lazımdır. Sokar bizi dünyaya tanıdır. 200 sokar, əmirlər. Əmirlər sokar pullarımızı, əmirlər. Amma bunlardan təəssüflər olsun ki, nə Sevinç Zırıq qızı danışır, nə Rauf Oğraşın oğlu danışır. Aydındır? Danışmırlar. Danışmayacaqlar da. Çünki onların yoburları var. İlham Əliyev onların yoburudur. Pul verir. İndi məsələn o blogerlər var 3000, 5000 yayına. Yəni kimsə elə bir ki onlarsa o da düzgün söhbətdir. Belə xırdalayanda söhbəti maqa inciməsin məndən. O 3000, 5000 mənə ayda pul verir, saxlamaq kimi çıxır. Saxlamaq kimi çıxır da. Daha o, nə bilim, Rumıniyanın Sokarın rəhbəri milyonlarla qəhbəsini aparır, oteldə bazlıq eləyir. Rövnəgin oğlu 2 milyona saat. Biz unutqan xalqı, aydındır. Amma belə amma 3000, 5000 çoxdur. 3000, 5000-dən verdi, məsəl üçün də Tural Abbaslısı. Mən də dizdirdim. Turalla Cırıq Sevincin bir verilişi var. Baxın. Bəli, biz dövlətdən almalıyıq da. Biz pulu hardan almalıyıq? Qəhbənin balaları, Azərbaycanda dövlət var. Dövlətin anasını qayırıblar, bacısını da belə valika çıxardırlar. Dövlət var Azərbaycanda. Hansı dövlətdən? O dövlət üçün mən 4 il canımı qoymuşam. Dövlət İlham Əliyev deməkdir. Dövlət. Nə dövlət? Çıxan dövlət. Anasını qayırıb, bacısını da valika çıxardıblar Azərbaycanda dövlətin. Dövlət var Dövlət İlham Əliyev. Vətən ana mehriban. Sözlərimi kontekstdən çıxardıb verməyin, qəhbələr. O vaxtı Raufa da yazmışam ki, Oğraş Rauf. İndi Oğraş yazmamışdım, o vaxtı bilmirdim də belə Oğraşdı. Yazdım ki, Rauf, sən tozlusan, mən də Qazaxlıyam. Mənə bir qəhbə mağara adam ilk məhəbbət eşşeyi olan Nehrəmli atıb. Onun məqaləsini verirsən, yəni məni şantaj eləyir də o. Mənim də fikrimi yeni musavatda ver. Arvadının dilinin üstünə qutardığım, qızının ağzına verdiyim anası qəhbə məni blokatdı. Necə ki, arvadı qızı qəhbə diaspora sədri Fuad Muradov indi məni blokatıb. 3 gündə axtarıram. Bax, arxadan gələn, baxıram arxaya. Dar küçədir, gedirəm. Gəlməyənin anası arvadı qəhbədir. Bax, yarım saat bundan qabaq anons vermişəm, hardayam. Aydındır? Laufenburgda gedirəm sərhəddə, Almaniya ilə sərhəddə. Sərhəddi göstərim bu seriala baxan Azərbaycan xalqına. Ondan sonra təzdən gedəcəm. Təzdən gedəcəm.
Belə də ki, yenə deyirəm, Turalla Məhəmmədi heç kim qınaya bilməz. Onlar məsələn şeyi yoxdur da, milsiz. Özlərinə söz mən söz vermişəm özümə. Yenə deyirəm, dəfələrlə də demişəm, arvadı qızı Qəhbə İbrahim Nehrəmlinin gözü gözünə baxıb demişəm. Bax, yenə də gözünə baxıb deyirəm, bilirəm ki, İbrahim Nehrəmli məni izləyir. Arvadımın dilinin üstünə qutarım. 2 dənə Qəhbə qızım var, qızlarımın ağzına verim. 2 dənə peysər oğlum var, Londonda yaşayır, Həsən Hüseyin. Gəlinlərimin dilinin üstünə qutarım. Ölənlərimin ruhuna soxum. Gəl də Qəhbənin balası. Gəl sənin qeyrətivə soxum. Gəl sənin olmayan namusuva soxum. İbrahim Nehrəmli. Gəl İsveçrəyə görüşək. O Xəzər adalarında Axranaların o otel kimi yer düzəltmişdin, qəhbəxana kimi. Girdim içəri. Bir 10 nəfər buradan oturub, 10 nəfər oradan. Bu asobat deyildi, bu polisdi, bu prokurordu. Hamısı yemliyirdin, arvadımın ağzına verim. Bir maraqlanın, görün pulu hardan alım. Arvadımı qayırırdım, arvadımın gizli sevgilisiydim, yobruydım. Arvadım verirdi o pulları, arvadımı qayıra almışdım. Necədir, ləzzət eləyir? Gəl də Qəhbənin balası. Gəl. Niyə deyirsiniz ki, gəl sözümü burada dinər? Ünvanı deyirəm də, Petuq balaların Həsənlə Hüseyin, arvadların ağzına verdiyim Həsənlə Hüseyin burada oxuyub. Orta məktəbi, ha. Mənə atdığın dövrlərdə, mən prezident aparatının qabağında döyüləndə, mən orada ağzımı tikəndə, mən prezident aparatının qabağına yorğan döşə yatanda, mən Bakıdan köçüb Qazaxda 2 ilə yaxın kirayələrdə qalanda, ay ölənlərimin ruhuna soxum, ay arvadımın qızımın ağzına verim. Sənin oğlanların İsveçrədə gəlib orta məktəb oxuyub mənim puluma. İndi deyirəm sənin qeyrətivə soxum, anavın ruhuna itəliyim. Qızlarımın ağzına verim. Səndən pul alıb, səni müdafiə eləyənlərin anasının ağzına verim. Studiya nədir? Qonaq çağırım, linki, məsələn, proqram var burada, elə YouTube'un proqramı. Linki göndərsən o da qoşulur, o da telefonla. Anlaya bilmirəm bu profesional studiya nədir. Eləsə Allah axırın xeyir eləsin, belə də ki, neynirlər, zor eləyirlər. Prosta yavlı, məsələn də, mən məsələn getsəm kişi kimi getmək istəyirəm. Aydındır, mən qəhbəliklə, variantla, demirəm ya, bunlar qəhbəlik variant eləyir. Prosta özümə görə deyirəm də, mən getsəm kişi kimi. Bir dəqiqəlik videonu asaram bura. Diyorum ki, verdim İbrahim Nehrəmlinin arvadının qızının ağzına. Mən getdim. Nə vaxt Azərbaycanda demokratiya olar, sərhədlər bax, bu vəziyyətdə açıq olar. Bax, bura sərhəddir. 2 ölkənin birləşdiyi yerdir. Bax, Laufenburg, görürsünüz, yazır. Bax, bu öyle bir ki Bax, burada mən Turala haqq qazandırım. Görürsünüz, açdı. Niyə? Çünki 4 euroya almışam. Mən bunu 10 euroya daha yaxşısını ala bilərdim. Elə daha 3000-5000 yox da yenə də. Bax, əlcəyimizi də geyindik. Hava soyuqdur. Baxın, əzlərim. Bura sərhəddir, sərhəd. Bura Almaniyadır. Burada İsveçrədir. Havalar qışdır, maroz gəlibdir. Əmilərin vəzifələrdə, dayıların vəzifələrdə dəniz sizin, neft sizin, balıq sizin, bir quru canım var, qazetim var, milyonlarla borcu var, imkan vermirsiniz yaşamağa. Mən imkan verməyəcəm sənə İlham Əliyev. Belə demirdi ya, qəhbə. Qoydu o videonu da. Qoy ki, mənim baş redaktorum baldızını qayıran arvadı qəhbə. Qızının toyunda röyanı gətirib ona 8.000-10.000 pul verib. Hardan alıb qəhbənin balası? Müxalif tema caminin jurnalisti. Çıxart Gültəkinin qoyan kimi Rafı da qoy. Denən Raf mənim baş redaktorum oğraş olub. Əqidəsini satıb. Əvvəl denən mənim baş redaktorum da İlham Əliyev rəqib idi. Amma indi mənim baş redaktorum İlham Əliyevdən medal alır. Niyə demirsən, ay qəhbə, jurnalist deyirsən, ay cırıq. Ona görə deyirəm ki, get, elə o İlham Əliyevin, Mehriban Əliyevanın otellərində qəhbəlik elə, fahişəlik elə, cırıqlıq elə, ağzıva al. Aydındır? O internetdən də baxıb araşdırmışsan ha ki, sevinç. Və deyirəm, sevinç. Qəhbə baş redaktoru var denən ki, niyə məni bloka atıb? Denən də,
Mən yalan deyirəmsə, mən şərəfsizəm. O məni bloka atıbsa, onun arvadının qızının ağzına verim. Necə ki, məni diaspora sədri Fuad Muradov atdı bloka. Necə ki, məni Mir Fahişə atıb bloka. Aydındır? Nə yaxşı, peysərə vur, bloka at. Sonra da çıx dönün ki, söyüş söyən. Yenə deyirəm, mən lənətlənmişəm. O bir dənə kino vardı. Bilmirəm, kim baxıb, Yakuzalardan. Platçı Ubitsa. O adamları zadı öldürəndən sonra istər-istəməz gözümdən yaş gəlirdi. Mənim də gözümdən yaş. Mən lənətlənmişəm. Çıxa bilmirəm, bu telefonun içindən çıxa bilmirəm. 4 dəfə Bruseldə İlham Əliyevin qabağına çıxmışam. Məhəmmədlə, Turalla. Özüm tək getmişəm. Aydındır, bugün Məhəmməd Turalı Ramizdən maliyyələşən deyirlər. Qəhbənin balaları bir dənə fakt qoyun. 4 dəfə Bruseldə İlhamın qabağına çıxmışam. Lakin mənim sözlərimi kontekstdən çıxardan Sevinç Qəhbənin qızı, necə ki, deyir, mənə deyirlər, get bədənini saat fahişəlik elə. Bugünkü verilişinə baxın, özü etiraf edib. Deyir, mənə deyirlər, get bədənini saat fahişəlik elə. İndi özünüz gedin fahişəlik eləyin, o kanalları bağlayanlar. O sözün müəllifi mənəm. Nə Turaldır, nə də Məhəmməd. Onu mən gedəndən sonra deyə bilərsən, belə də ki, quzuma da dörsən, qəhbə şeysən. Məndən nə deyəsən ki? Mən deyəcəm ki, Raufun arvadının yoburu, əvvəllər yobur olmuş. Azər Ayxanın arvadının əvvəllər yoburu olmuş İbrahim Nehrəmlinin ağzına verdim. Çünki sən qəhbədə, adım kimi əminəm ki, sən qəhbədə İbrahim Nehrəmlinin pulundan yemisən. Ona adım kimi əminəm, ha? Niyə? Çünki Yeni Musavatın bir işçisi mənimlə İsveçrədə görüşüb. Çoxdandan. Yeni Musavatın bir işçisi mənimlə İsveçrədə görüşüb və mənə deyib ki, Elşad, xahiş edirəm, Azər Ayxanı, Rauf Oğraşın oğlunu söymə. Bəs bizim İbrahim Nehrəmli ilə yanımızda şahidimiz də var, ha. İsveçrədə Raufun, Azər Ayxanın yanında işləyən bir jurnalist, yəni burada da mühacir həyatı yaşayır. Görüşmüşük. Mən onda kampda qalırdım. Təzə gəlmişdim. Hələ oturumum zadım da yox idi. Gəliblər, mən qaldığım kampa bir xətrini istədiyim qardaşla. Oturmuşuq. Çay içmişik. Paxlavasını yemişik. Hesabını da mən vermişəm. Qonağımdılar. Mənim yanıma gəliblər. Bizdə belə bir psixologiya var axı. Necə ki, o Cavid Qurbanovun adamı gəlib mənimlə görüşmüşdü. Bir tükə çörək yedik. Çıxartdım, mən verdim. Dedim, daha bu qədər də olmazdı. Sən mənim yanıma gəlmişsən. Aydındır, yəni biz belə şeyləri başa düşən adamım. Nəsə, halal xoşları. Gəldi, oturdu, söhbət elədik, qayıtdı, dedi ki, mən Yeni Musavatda işləmişəm Raufla, Mir Şahinlə. Bəs əvvəl bizim müqaviləmiz var idi İbrahim Nehrəmli ilə, biz onu müdafiə eləyirdik. Məcbur uyduq reklam eləməyə. Müqaviləmizin vaxtı qutarıb, biz artıq Yeni Musavatda Raufla Azər Ayxan Yeni Musavatda İbrahim Nehrəmli haqqında bir şey deməyəcək. Olar, sən onlar haqqında yazmayasan, paylaşmayasan. O xətrini istədiyim adam da yanındaydı. Dedim, problem yoxdur da, bir də qəhbəlik eləməsinlər, bir də yazmasınlar, problem yoxdur. Yəni danışıq belə olub, 3-cü adam da var. Üstündən 20 gün, 30 gün keçdi, o qəhbəliyə vərdiş eləyən, arvadı qəhbə Azər Ayxan, arvadı qəhbə Rauf, bir də baxdım ki, yenə də nə ediblər, qəhbəlik eləyib İbrahim Nehrəmsik haqqında tərifnamə yağdırıblar. Niyə? Pul alıblar. Ondan sonra həmin adama da bir söz demədim. Ben nə deyim? Məlumdur da. Gəlirsən, söz danışırsan, söhbət eləyirsən, fuflo çıxırsan, gedirsən. Durum ona mən nə deyim? Təzdən aldım əlimə 21-ci barmağımı, verdim Raufun arvadının ağzına. Raufun arvadının ağzından çıxartdım, verdim Azər Ayxanın arvadının ağzına. O gün bugündür, onların arvadları mənim daimi izlədiklərimdir. Buradan da Raufla Azər Ayxanın qəhbə arvadlarına aqromlu salamlar. Hələ bizə 3000-5000 verməyə razıyam. Gəlirsiniz 3 günlük, aylıq demirəm. 3 günlük Raufun, Azər Ayxanın arvadı, qəhbələri. Gəlirsiniz mənim yanıma 3 gün. Aparıram sizi Alp dağlarına, Ağayı dərisinin üstündə. Yaxşı qayırıram, rahatlayıram. Necə ki, Rauf sizə elə qayırmaz, necə ki, Azər sizə elə qayırmaz. 3 günümüzə 3000 verirəm.
Yəni yenə deyirəm, çox da verərdim, amma da probiyagiziniz getdiyinə görə hər əvizə 3000 verirəm. Bunu kəsin paylaşın, icazəsini də verin. Məsələn, Sevinç Zırıq qızına da 3000 verərəm. Niyə deyim ki 5000? 5000'lik şey deyil də. 3 gününə 1000 verib Sevinç Zırıq qızını çaldıraram, dombaldaram, gəzdirərəm, yoraram, çaparam. Xahiş edirəm Sevinç xanım, bu haqda danışarsınız. Nəysə, mən daha bir dəqiqədən sonra söndürməliyəm. Yəni, benim maşına gedim ki, 1 saat yolum qalım. Rahat da gəzdim, bazlığımı elədim, baz oğlan efirdədir. Yəni, bunlar da pajizlinli baxıb atacaqlar peysərə. Belə də mən, yenə deyirəm, nə Turalı, nə Məhəmmədi qınamıram. Bu xalq üçün dəyməz. Mən də onu etiraf eləyirəm. Qorxaq, haqqını tələb edə bilməyən, geri zəkalı, qoyun, əksəriyyəti hamısından söhbət getmir. Xalq, millət üçün danışmağına dəyməz. O yardıma mən birdə dəfə səslənmişəm və sağ olsun Qabil də mənə görə səslənib kanalında 1-2 nəfər 200-300 bax belə mənə kömək olunubdu. Gördüm yaxşı maşın alanmıram, getdim 1000 avroluq maşın aldım. 1000 avroluq. Aydındır. Mr. B'nin maşınının yadınızdadır da. İndi şükürlər olsun Allah, 15 minlik Audi'də gəzirəm. 2 dizel. İşimi görürəm. İşim daha da yaxşıya gedir. Öz işimi də quracam inşallah. Niyə? İşdən də iş çıxır. Və deyirəm ki, pulum var və sevə-sevə and ola Allaha deyirəm. 3000, 5000 arası baxır da indi. Arvadları gəlsə 3000, qızları, gəlinləri, yəni cavan şey, babat şeylər gəlsə 5000 verməyə razıyam 3 gününə. Bunu da paylaşın, deyin ki, o blogerlər yalvarır ki 3000, 5000 verin. Deyin bir dənə də bloger var ki 3 gününə 3000, 5000 verir. Baxır da indi arvadı babat şeydir, qızı babat şey. Kəsib bunu da paylaşmasaz, anavız, arvadınız, qızınız qəhbədir. Necə söhbətdir? Özü də hardan danışıram? Maşın burada Sayan Kanyandır. Sokarların içərisindən. Bax, xalqa belə şey, sokar yaddan çıxsın, neft gəlirləri yaddan çıxsın, qızıl yataqları yaddan çıxsın. Aydındır? Xalqın başı nədir? Tural getdi, Məhəmməd getdi. Nə olsun, o qədər adamlar gedib ki. Bir gün, 2 gün yadadalar, yanadalar. Mən də belə kişiyana getmək istəyirəm, nə sözün düzü. Mən də istəyirəm ki, 1 dəqiqəlik videonu asım buradan. Deyim ki, İbrahim Nehrəmlinin arvadının ağzına verdim. Qızının, 2 dənə qəhbə qızının və gəlininin ağzına verdim. Sokarların içərisindən. Havalar soyubdur. Əynimizdə qalıb inin. Məmurlara da deyirəm ki, gəlib bax 1 saat, 2 saata yaxını canlı yayım edirəm, yerimi də demişəm. Gəlib mənimlə görüşməyənin anası arvadı qəhbədir. O deyir sizə gəl sözümü burada deyirəm. 3 gün, bugün 4-cü gün oldu ki, mən diaspora sədri arvadı 500 manata valika çıxan Fuad Muradovla görüşə bilmədim. Davaya yox ha, söhbətə. Oturaq bir üzbəsura söhbət eləyək. Arvadı qəhbə qaçdı, gizləndi. Sonra deyirlər ki, gəl sözünü Azərbaycanda dedi. Gəlmişsiniz də qəhbənin balaları. Öz də dedim ki, tək gəlmə ay Fuad. Adaşın o səfir Fuadla gəl. O sürücüsünü götürsün, gəlsin. Hər bir səfirlikdə bir DTX işçisi var, o gəlsin. Nə bilim, bütün dost tanışınızı yığın, 10 nəfər, 15 nəfər. Sadəcə mənə Fuad Muradov belə görüntülü yıxsın ki, Eşad, mən diaspora sədriyəm. Filan şəhərdə səni gözləyirəm. Yanımda da 15 nəfər adam var. Mən o 15 nəfər Fuad qarışıq. Ora getməsəydim, oğraş idim. O mənə zəng eləmədi, o oğraşın balasıdır, arvadı qəhbədir. Aydındır? Takşdu hər birinizi İsveçrədə gözləyirəm. Arvadlarınızı, qızlarınızı göndərsəz 3000, 5000 arası 3 gününə pul verməyə hazıram. Özünüz də gəlsəz oturub üzbəsura söhbət eləməyə hazıram. Turalla Məhəmmədi də qınamayın. Ömrü bir dəfə yaşayırıq. Onlar gözəl günlər yaşadılar, gördülər, gəzdilər. Nə bilim, okeanlara getdilər, şelləndilər. İndi də deyir, mən neyinirəm, bax belə oturum 1 saat, 2 saat danışım. Danışmaq, pul verin, çıxım danışım. Yox, pul vermirsinizsə, demirsiniz maliyyə verən var idi. Baxanı o maliyyə verən. Çıxın maliyyələrini verin, danışsınlar. Yox, havayı prosta koşka gidayot deyirlər, nə deyirlər, belə bir şey var. Yəni prosta olmur da prosta. Mən yenə deyirəm, lənətlənmişəm.
Mənim də məsələn söz vermədiyim olsaydı, İbrahim Nehrəmliyə deməsəydim ki, bu həyatda səndən haqqımı aldım. Almadım, axirətdə kəlim sənin yaxanda olacaq. And olsun Allaha mən də bağlayıb gedərdim. Prosta məndə lənətlənmişəm, psixoloji problem var. Mən görməliyəm ki, İbrahim Nehrəmlinin arvadının qızının ağzına verdim, məndən özür istədi və həmin o 500 mini də keçirtdim Qəhbə Cavid Qurbanovun fonduna. Qəhbə Paşayevlərin Heydər Əliyev fonduna. Allah'ın olsun, səmimi qəlbdən deyirəm. Pula görə eləmirəm. Pul da indi az çox var, dalı da gəlir. 3000-5000 də verməyə razıyam. Bunu da Sevinç Qəhbənin qızı Valik gedib bədənini Paşayevlərin, Əliyevlərin otelində satmağa hazır olan Qəhbə. Sözümü kontekstdən çıxartma. Bunu da olduğu kimi ver. Denən Eşat deyir ki, Sevincə 3000, Raufun qızına 5000, Azər Ayxanın qızına 5000, Əlin Ağıyevin, Bəylər Eyyubovun, Cavid Qurbanovun qızlarına 5000. Arvadlarına da 3000 verirəm. 3 gününə aparıram Ayf dağlarında ağ aydərisinin üstündə işlədirəm. Nətər işlədirəmsə o bir saylar özləri gələcəklər. Ərlərini anladacaqlar ki, mən bir gedim istirahətə gəlirəm. Gələcəklər, qayıracam, gedəcəklər. O vaxta qədər ki, haqlarım bərpa olunmuyor. Lənətlənmişəm. Allahım, məni bu geri zəkalıların, qoyunların sırasından çıxar. Mən də Tural kimi, Məhəmməd kimi gedim həyatımı yaşayayım. Buraxın da gedim, Qəhbənin balaları. Mən sizdən neynəmişəm ki? Xoş gəlir sizə. Bunu çıxardım, düyməni basım, belə getmir. Belə bağlanmır. Sağ olun, salamat qalın. Sizlə mən Bazoğlan Elşad Məmmədov.